Aleykumussalamun və rahmetullah. Deməli, e, bir bacım soruşur ki, bağçada uşaqlar kiçik yollarda və elə şəhvət hissə onlarda formalaşmayıb. Hijablı qadın həmin uşaqların yanında başa çıbla bilərmi? Və ümumən ümumən əgər oğlan uşaq həddi-buluğa çatmayıbsa, qadın onun yanında başa çıbla bilər? isə bağçada isə ola bilsin, qonşusu, uşağın yanında. Və bu məsələdə qadınlar əsas nəyə fikir versinlər? E, İndiki uşaqlarda şəhvət hissi biraz daha deformalaşır. Çünki Allah qorusun, bu dəqiqə bu telefonlarda olan fitnələr, fəsadatlar hələ ev halısı deyil. Hələ ev halısı deyil. Hətta e, oğlan uşaqlarında bu öyle bir şey proses qız uşaqlarından daha sürətli şəkildə görsən ki baş verir, formalaşır. Və bunu da qadınlar çox vaxt bilmir. Məsələn, bir qadın edə bilər ki, o 14 yaşında bilib belə məsələlər xəbər olub təxminən hansə səsləri keçirib. Belə bilər ki, oğlan uşağa da 14-15 yaşında bu səsləri keçirir. Yəni hamını özün özün bilə bilirsən. Amma bu Yəni oğlan uşaqlarında belədir. Yəni ona görə bunu çox vaqadlar özlərinə müqayisə edəməsinlər. Və bir də yəni baxsınlar da uşaqdan uşağa dəyişir. Uşaqdan uşağa dəyişir və amma ümumən oğlan uşağı həddi buluğa çatmamış, çatmamış. Onun yanında bax açıq olar və həddi buluğ yaşı da ümumən oğlan uşaqlarında elə bir şey 12, 13 təxminən belə yaşlarda götürülür. 13, 14. Yəni bu yaşlardan götürülür. O, oğlan uşağından oğlan uşağına dəyişir və ümuməndə yəni şəriətdə qayda yoxdur, amma e, yəni valideynlərə nisbətən deyirəm, oğlan uşağının elə bir həddə buluğa çatması, övrət yerində tüklərin bitməsidir. Və həmçinin oğlan uşağının ehtelam olmasıdır. Ehtelam olması, əgər ehtelam olarsa, artıq oğuşaq həddi buluğa çatır. Ravidində qızlarda isə eləki heyz olmasıdır. Əgər qız uşağı heyz olarsa, bu heyz 9 yaşında da ola bilər. 11, 12, 13, 14 bu yaşlarda da ola bilər. Və ümummən, yəni baxsınlar da bir az gözə gələn bir uşaqdsa, böyüksə, inşallah belə uşaqların yanında başların bağlasınlar. Həmçinin atalar da əgər qızları məsələn hətta 9-10 yaşındadsa, boy boyun belə yüksəkdirsə, imkan daxilində belə uşaqların başını bağlasınlar, yəni uşağdı deyə buraxmasınlar. Məsələn, başa çıx kişilərin içərinə